Meryemcan, benden uzak dolan gez Meryemcan. Dolan Meryemcan, sevgi ömrü kısaldır Meryemcan. Meryemcan, can can Meryemcan, can can Meryemcan, can can Meryemcan, can can Meryemcan. Meryemcan. Beyefendi, hazır ol. Deyirəm, gəlin bu badələri də üzəmədim. Baxımsız kişilərin sağlığına qaldı. Avağa. Bəli. Baxımsız yox. Və nə? Bağımsız. Bax, mənim kimi belə sərbəst. Aynen bağımsız. Eşimizə mənim nə fərqi var? Baxımsız. Elə ona bağımsız deyən kimi keçir 40 dəqiqə. Mən ölüm, xahiş edirəm, Telmanla iş yüz olmasın. Bəli. Ya kişi qızıl xırdalayır burada. Ne danışırsın? Sağ ol Telman, var ol. Yaşa! Sağ ol. Telman, gör bizdən əvvəlki kişilər nə deyib. Necə deyim, mamaya? Bir bülbül ol, amma qəfəsdə olma. Mandal deyil o ki. Qardaşlar, deyirəm kaş, o stolada, bax o yanınızdakı stol var. Orada bizim kimi kişilər gəliydi. Arvatlar gəlsə heç nə, qan qarası olacaq. Saxla. Baxmayaq ki, 90 yaşım var. Bəli. Arvatlarla mən özüm danışacağım, sizmiş mi? Əhsən mi? Mən özüm danışacağım. Ay kişi, bunların hamısı düzələcək. Çox giləylənmim. Giləylənməkdənsə deyirəm ki, maestro, bir keyziyə belərdim bizi daha yaxşı. Bəh, əlan sözü ki. Mənim belə gözüm istəyir. Axtandır. Gözüm var olsun, axtandır. Buyur. Zəhmət çək. Deyirəm, Mehmet Bağır, elə bu feyizce bu bir yerde eləsək yaxın. Ay ne olur. Lezzet eləyərik. Gözüm üstü. Mehmet Bağır buyur. Onda bir bırak. O bırak. Bırak. Sağ olun. Bırak. Kişilerim. Özet bağımızın. Dandil müəllim buyur. Bir tane bayat şiraz. Sözüm budur ki,
ay azər dostum. Səxavətdə həmişə müqərrəm olacaq. Deyirəm dünyadan nə qədər istəsən bir vəfa dostlar. Biz isə dostluğumuzda həmişə möhkəm olan. Şərabın mənlə deyən kəs sən içmə cənnətə gel. İcazə ver biz içək, ay Mirzə dayı. İcazə ver biz içək, sakin cəhənnəm olar. Şairəm yeganə arzum bu cəhanda budur. Beyrama xelman dostum. Həmişə toyda qonağımızda arvadlarsız həmişə biz daha var.